Milli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Peşəkar 100 il İdarəçilik Marafonunun açılış tədbiri keçirilib. Tədbirlə bağlı ətraflı məlumatlar əməkdaşımız Nuranə bizlərə çatdıracaq. Salam Nuranə, buyur, səni eşidirik. Salam Röya, hoş gördük səni. Bəli, Heydər Əliyevin 100 illiyi ilə əlaqədar olaraq silsilə tədbirlər il ərzində keçirilməkdə davam edir və müxtəlif qurumların tədbirlərini biz görürük. Eyni zamanda da bugün peşəkar belə deyək, 100 il marafonunun açılışı oldu və marafonla bağlı istəyirik əlavə məlumatlar, daha ətraflı məlumatlar Arslan xidmətinin sədri Ülvi Mehdiyə bizə təqdim etsin. Ülvi bəy, hoş gördük sizi. Bu marafonun mahiyyəti ilə bağlı məlumatlar almaq istəyirik sizdən. Təşəkkür edirəm. Bəli, düz vurğuladığınız kimi Peşəkar 100 il idarəçi marafonu Asan Xidmət tərəfindən bu gündən olaraq başlayır və bu marafon Ulu Öndərin 100 illiyinə həsr olunubdur. Peşəkar idarəçilik dedikdə ilk növbədə Ulu Öndərin idarə etmə irsinin araşdırılması və onun təlim formasında bugün Azərbaycanda fəaliyyət göstərən ayrı-ayrı təşkilatların rəhbər heyətlərinə bu təlimlərin, treninglərin keçirilməsi nəzərdə tutulur. Bu marafon uzun bir müddəti əhatə edəcək və bu müddət ərzində strateji idarə etmə, qərar qəbul etmə, böhran idarə edilməsi və digər bu kimi mövzularda xüsusi təlimlər olacaqdır. Əslində, bununla biz Ulu Öndərin istər Sovet Azərbaycan dövründə, istər müstəqil Azərbaycan dövründə qarşılaşdığı çağırışlara uyğun həyata keçirdiyi o idarə etmə bacarığının bir daha öyrənilməsi, tədqiq edilməsi və təbliğ edilməsi, onun öyrədilməsi belə deyək, sistemini əhatə edən bir marafondur. Təşəkkür edirik minnətdar məlumatlar üçün və onu da qeyd edək ki, elə Ülvi bəyin də qeyd elədiyi kimi marafon çərçivəsində yeni kadrların yetişdirilməsi, eyni zamanda müxtəlif layihələrin irəli sürülməsi və həmin addımların belə deyək, həyata keçirilməsi işləri də davam edəcək. Bir daha qeyd edək ki, bugün Peşəkar 100 il marafonunun açılışı oldu və marafonla bağlı önəmli və eyni zamanda son xəbərləri nəzərinizə çatdırdıq. Hələlik çatdıracaqlarımız bu qədərdir. Röya, söz səndədir. Nuranə, minnətdarıq sənə ətraflı geniş məlumatların üçün. Qeyd edək ki, bizimlə canlı bağlantıda əməkdaşımız Nuranə İbrahimli idi.